Xəbər verdiyimiz kimi, bugün Azərbaycan Prezidenti İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyeva Cəbrayıl və Zəngilan rayonlarında olublar. İşğaldan azad olunmuş ərazilərə səfər zamanı Prezident növbəti dəfə səmimiyyəti ilə diqqət çəkib. Belə ki, dövlət başçısı hərbiçilər üçün nəzərdə tutulmuş idman kompleksində çəki daşlarını qaldırıb. İlham Əliyev əvvəlcə hərəsi 15 kilogram, daha sonra isə 20 kilogram olan çəki daşları ilə idman edib. 59 yaşında olduğunu xatırladan ölkə rəhbəri bildirib ki, bu addımı ilə şəxsi heyətə nümunə olur. Ancaq razımin hər nümunə göstərirəm ki, şəxsi heyət mənim kimi məhkumusudur və 59 yaşında bunları edəm. İdmançılar, İdmançılar bilirlər ki, burada biraz çitin gələmişəm, amma da 59 yaşında 40 kilonu çitin gələmişəm.